Evakuatorun üzərində olan yük avtomobili piyadanın üzərinə düşüb. Hadisə paytaxt ərazisində qeydə alınıb. Təfərrüatlar süjetdə. Sabunsura rayonu Sakit Qocayev küçəsi ilə evakuatoru idarə edən sürücü sükanı nəzarət itirib. Bu zaman evakuatorun üzərində olan yük avtomobili yol və piyadanın üzərinə düşüb. Nəticədə piyada ağır xəsarət alıb. Bundan başqa idarəetmədən çıxan evakuator kəsişmədə olan 2 minik avtobulinə çırpılıb. Qəza nəticəsində minik avtomobillərindən birinin sürücüsü də xəsarət alıb. Sakit Qocayev küçəsində tıxac yaranıb. Əraziyə zərbə olan yol pasurlu xidmətindəməkdaşları nəqliyyatın hərəkətini tənzimləyiblər. Avtomobillər cərmə meydançasına yerləşdirilib. Faktla bağlı avtotexniki ekspertza təyin edilib. Araştırma aparılır.